Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Son dəqiqə, Azərbaycanda yüzlərlə sinif çox sayda məktəb bağlandı. Ölkənin ümumtəhsil məktəblərində 90 minə yaxın sinif var. Onlardan cəmi 344-ü distant təhsilə keçib. Asavropa Birliyi Akom xəbər verir ki, bu barədə Təhsil Nazirliyindən APA-nın sorğusuna cavab olaraq bildirilib. Qeyd edilib ki, koronavirusa görə 9 məktəb distant təhsilə keçib.